Sizdən öncə İntiqam və Ehtiram Rüstəmov qardaşları bizdə qonaq idi. İntiqam müəllim bax belə bir sual ünvanlayıb ki, bu həyatda insan nəyi axtarmır? Kimi axtarmır? Bir də təkrarla. Bax, qonağımız belə bir sual ünvanlamışdı ki, bu həyatda insan nəyi axtarmır? Kimi axtarmır? Mən suala cavab verim. Aha, siz bu suala cavab verməlisiniz. Kimi axtarmır həyatda insan, Avtandır müəllim? Nəyi axtarmır? Axtarmır, axtarır. Axtarmır. Həyatda insan kimi axtarmır? Ola, kimi axtarmır biraz. Çox yaman qəliz sualdır. Sən deyirəm, mən də öyrənim, gələcəkdə cavab verərəm. Bəlkə İntiqam müəllimdən soruşaq cavabını. Hə? Bəlkə İntiqam müəllimin özündən soruşaq cavabını, olar? Hə, İntiqam. Zəhmət olmasa, bax, telefonumuzu versinlər. Hə, Avtandır müəllim. Onda biz zəng edək İntiqam müəllimə. O sualın cavabını özü desin, hə, Avtandır müəllim? Qoşaq, əgər. Axşamınız xeyir olsun. Hər vaxtınız xeyir, hər vaxtınız xeyir. İntiqam müəllim, siz bizim verilişdə qonaq olanda... Bir sual vermişdiniz. Həyatda insan nəyi axtarmır? Bugün də bizim qonağımız Azərbaycan Respublikasının xalq artisti, şöhrət ordenli Avtandil İsrafilov bugün bizimlə bir yerdədir. Salamlayıram, Fərqanı xanım. Avtandil müəllim bizim ən çox sevdiyimiz insanlardan biridir. Ay, nə gözəl. Bizim qarmonumuzu dünyaya tanıtdıran, yəni ən gözəl qarmon ifasıların mən deyərdim ki, ən zirvəsində duran axsaqqalımızdır. Biz onu hamımız istəyirik. Bütün Azərbaycanın xətrin çoxdur. Salamlayıram. Ne güzel. Allah ona uzun ömür qan sağlığı versin. Təşəkkürümü bildirəm. O da sizin haqqınızda çox gözəl yəni, fikirlər irəli sürdü İntiqam müəllim. İntiqam müəllim, siz bax, keçən ötən verilişimizdə belə bir sual vermişdiniz ki, bu həyatda insan nəyi axtarmır, kimi axtarmır? Avtandır müəllim çox çətinlik çəkdi bax bu sualı cavablandırmağa. Çox istədi ki, siz cavab verəsiniz bu suala ki. Mən həyatda mən onu bilirəm ki, Avtandır müəllimin özü də Allah ona qan sağlığı. Həyatda insan mərdi məzarı axtarmır. Çünki mərdi məzarı həmişə gəri insanı özü tapır. Nə gözəl. Gözəl cavab idi İntiqam müəllim. Gözəl cavab idi. Təşəkkürümü bildirirəm İntiqam müəllim. Bir məsələ var. Aha, buyurun. İndi mən bunu səndən eşitdim. Mikrofona qarmon... Mən bunu səndən eşitdim. Aha. Sonra görürsən ki, bunu eşidən adam başqalarına danışanda öz adından danışır. Onlar üçün ayıb olsun. Geri sənin adından danışar. Çox sağ ol. Təşəkkürümü bildirəm İntiqam müəllim. Allah can sağlığı nəsib eləsin. Çox sağ olun, çox sağ olun. Sağ olun. Hə, Avtandır müəllim. Gördünüz, İntiqam müəllim özü cavab verdi sualına. Çox gözəl cavab oldu ki, kimi axtarmır? İnsan... Mərdi mazarı axtarmır. Çox halal olsun. Bugün mənim üçün bu gələcək söhbətlərimdə sənin adından bu xalqa bu sözləri çatdırmalıdır. Sağ ol, var ol. Nə gözəl. Avtandır müəllim, təşəkkürümü bildirirəm. Allah razı olsun. Gələn ayaqlarınız var olsun və sonda fikirləriniz maraqlıdır. Verilişimiz haqqında, bizim haqqımızda. Zövq ala bildiniz verilişimizdən. Çox, görürsən, biz bu qədər verilişdə oturmuşuq. Bunun düzü yox. Nə gözəl. Çox gözəl. Fikirləriniz çox maraqlıdır. Sonda bax. Özə sualları da çox vaxtı-vaxtında belə maraqla. Elə bir ki, biz özümüz bu sualları gözləyirik ki, onlara da canla başla. Nə gözəl. Cavab verək. Var olun Avtandır müəllim. Allah razı olsun. Allah can sağlığı nəsib eləsin. Gələn ayaqlarınız var olsun.